Şəkərli diabet olan xəstələr mütləq göz həkiminin yanına ildə 2 dəfə müayinəyə gəlməlidirlər. Əgər sizdə şəkərli diabet varsa və sizə mirvari suyu və yaxud qara su və yaxud hansısa göz dibi problemləri diaqnozu qoyulubsa və siz göz həkiminə getməyə qorxursunuzsa ki, birdən əməliyyat lazım olar və yaxud hansısa qohum qonşu deyib ki, əməliyyat olmaz şəkərli olan insanlarda, bu yanlış fikirdir. Ona görə ki, bir nə qədər bu problem uzanırsa, əməliyyat vaxtı bir o qədər çox fəsad yarana bilər. Bundan başqa, mirvari suyu əməliyyatı elədikdən sonra göz dibi göz həkimi üçün daha aydın və daha rahat müayinə olunur. Biz hamımız bilirik ki, şəkərli diabet gözdə, göz dibində fəsad verir. Və mirvari suyu aradan götürüldükdən sonra göz dibi problemləri daha rahat və daha dəqiq həll oluna bilər. Odur ki, şəkərli diabet olan xəstələr mirvari suyu və yaxud ayrı bir göz əməliyyatlarından qorxmamalıdırlar. Əksinə göz həkiminin yanına getməlidirlər.